Şirinliyi alandan sonra neyiniz var? Sağlıcaklı bəhlə gedirəm. Sizdə yaxşı da inşallah yaxşı olar. İnşallah davamı gələcəkdir. Tamam. Neylə sağlıcaklı? Allah mübarək etsin. Bəyin atası deyir ki, inşallah yaxşı bəy gələsə bəydən alacaq. Başlayaq da bir dənə vağzal ilə gedək. Thank you.
istəmir şirinlik. Şirin, şirinlik istəyirlər. Bunlar da Allah xasiyyətin kəssin, kəsməsin deyib. Allah xasiyyətləri kəssin. Bunların da şanza şirinlik. Başlayar. Qayı deyil adam olmaz. Adam olmaz. O qızmalar da Allah bərəkət versin. Başlayar. Sən yerə olsaydın deyərdim bir yer bağlanma. Şirinliyi versinə bağlayın. Şirinliyi nədir? Yoxsa saxlay, qapıdan ısmağa saxlayın. Burada necə istəyirəm? Allah sizə verirlər hədiyəni. Sizə burada hədiyəni verir. Baş bəzəyin deyirlər ona. Ona nə deyirlər? Baş bəzəyin. Belə bağlayanda gəlin, təzə baş bəzəyin deyirlər. Baş bəzəyin. Alqışsız. Aşağıda onlar. O evində, bu evində böyle. Xeyirdan versinler. Şarkımızı aparaq. Aşağıda onlar. Neyə?
Allah mübarək eləsin, xoşbaxt olsun. Amin. Hamınıza can sağlığı arzulayırıq. Hamınızın evində belə şaxlıqlar olsun. İnşallah. Allah sizin barılarınızı saxlasın. Hamısın, Şahan əhlinin hamısına salam olsun. Hamınızı işləyəm Təbrik edin. Allah xoşbaxt eləsin. Həmişə toylarda, həmişə nişanlarda Allah saxlasın sizi. Allah xoşbaxt eləsin balalarımızı. O gün olsun ki, sizin Sumaylarımızın toyunda. Sağ olun, çox sağ olun. Allah xoşbaxt eləsin. Mən də tutuyorum, Allah hamısını qalsın, Allah sizə kismət eləsin. Allah şahadət eləsin. Sağlı ceylanı olmasa da, belə ceylanı oturub qaçıram. Deyir kız evindən gedən nəsə oğruyub aparmaq lazımdır. Gözüm onu tutdu, eləm onu da götürüb aparım. Apar, hava xoşu. Versin sağlığı. Hava xoşu. Allah sağ olsun, sağ eləsin. Sağ ol. Mənim gələrsiniz soya. Allah qoysun. İnşallah. İnşallah. Nə mahnısını oynayasınız orada? Qoçəli. Qoçəli? Hə. Əla, sizlə nəhd edirəm orada qoçəli mahnısını oynayam. Toyda. Allah qoysun. İnşallah toyda görüşər, yəzdir. Allah salamat. Sağ olun.
Sizi veren bir yüzden yarı yaşlı. Amin. Amin.
Sən bilməli, gözəl bir qəhrəmanın anasısın ki, Nizami bizim sahədir. Onun tərbiyəsinə, qanacağına, qabiliyyətlərinə mən yeni qardaşlara sizə təşəkkür edirəm. Bax, qoy bütün cavanlarına da göstərək olsun. Nümunə bir vaxt. Və istəyirəm, yaxın qardaş. Sən də var, elə bir kişisən ki, bizim sənən sahiyyəsində hamı sənə tərbiyyətlər, böyük diqqət var, qürbət var. Üçünüzdə Allahın nuru var, qardaş. O başlığına. Elə burada bir kişilərlə, ata-ana şərəflər deyil, ondan sonra sizə yansalın,
Ama bununla beraber yani bizim ekorcularımız, sürücülerimiz, kino işçilerimiz, diğer kanalların emektaşları vesaire. Bütün cesaret insanları adından emin. Tebrik ederim. Çok mübarek olsun. Maşallah olsun. Bak, destek burada. Hamını davet ediyorum. Mənə qoşulub bütün gülbari bir təksidir. Təbrik edək. Cavid, toyun mübarək. Təşəkkür edirik, dəyərli kollektivi. Gözəl musiqilərlə rəqsə dəvət edəcək. Eşk olsun. Kollektivizlərlə rəqsə dəvət edirik.
dəvət edəyəm və bəyimizi gəlinizə də rəqsə dəvət edəcəm inşallah. Oldu könlüm yenə də qavətimin heyranı, canım fədadır sənə ey gözlərimin qurbanı. Əhsən, əhsən, yenə əhsən o gözəl xalqa ki, necə görür ki, cəmanı yaradın nuranı. Bir sözüm var, nə gündə yeri gəlmişdi deyə. Bir sözüm var, ayının qardaşım, ürəyimdə neçə baxdın ki, deyə. Bir sözüm var, ürəyimdə yeri gəlmişdi deyə. Neçə vaxtdır onu mən saxlamışam pünhanı. Bir zamanlar bəy atası, bəydi məclisdə. Bəy anası idi onun sevgilisi cananı. İndi isə onların oğlumu, qızını təbrik eləyək. Şura gəl bir könül. Alqışlayan beynimizi gəlimizdir. Onları da rəqsə dəvət edək valideynlərimizlə bərabər.